Salam əziz izləyicilər, bugünkü maşınımız Opel Astra H-dır. Ecoflex 110 at gücünə malikdir. Maşının yandan görüntüsü, ümumi body type bu şəkildədir. Maşın motoruna gəldikdə maşınımızın qabaqdan motor hissəsi bu şəkildədir. Maşınımızın faraları Amzavatskoydur. Gördüyünüz kimi. Ondan əlavə yağış işıqları da mövcuddur. Maşınımızın demək olar bütün detalları zavodskoydur. Maşında hər cürə sistem mövcuddur. Avtopilotuna qədər demək olar maşının hər bir funksiyası işləyir. Maşında aux var. Maşının içinə keçsək, maşınımızın ümumi görünüşü bu şəkildədir. Yəni gördüyünüz kimi bu vəziyyətdədir. Əlavə məlumatlar üçün aşağıda qeyd elədiyimiz nömrə ilə əlaqəyə keçərsiniz.